Selam Mehmet dinleyiciler. Bugün biz sizinle Windows 10'da ekran nasıl dokular düzeltmeyi öğrenecek. Ekran birincisi demeli bizde nasıl dokular oldu ki ekran ölçüsü var. Nökteler var. Piksel değiller ona uzunluk ve eni. Biz ne demeli? Demeli daxil oluq nastroykaya parametre oradan da sistem ve ekran ve gəlin belə qoyaq. Birinci növbədə burada bizdə razmeridir tekstin. Yəni ekranda olan gördüyünüz tekstin razmeri. Biz bunu istəsək böyük eləyə bilərik. Böyük elədikdə bunlar hamısı gördüyünüz kimi mətnlər böyük yazılacaq. Amma ola bilər ki hansı bir proqrama buna adiyyatı ola bilməz. Məsələn, tam ki bu proqram böyüklüyünü götürmür. Ona görə yəni burada bizdə xəbərçilik sınaqları çıxır. Yeni qaytarıldıqda gördüyümüz kimi ola bilər ki burada hər hansı bir sınaqların yeri dəyişir. Ona görə də əgər kimsə belə şey uyğunlaşmayıbsa o orada özü üçün düzəliş eləyə bilər. Qaytarıb yerini qoya bilər məsəl üçün lazım olan olan funksiyaları. İndi isə davam edirik deməli. Buradan vurdum parametr. Və yaxud da gəlin burada eləmir. Nastroykadan vururam parametr. Eyni şeydir. Sistem. Ekran. Gedirik. Vid albomda qoya bilərik. Və yaxud da knişni qoya bilərik. Ekranda vid knişni vurduqda belənci göstərdi. Bizə albom olduqda isə belə göstərdi. Yəni baxır indi bizlərə yarkıst. Yəni yarkıstı biz tüntdüyün azaldıb çoxalda bilərik. Nastroyka ya ürünlə yarıqısı. Tam ki bunu seçdi və primit vurur. Onda da biz baxırıq ki ekranda yarıqısı nətər olacaq. Dapanetin parametr ekran vururuq. Bizdə ekran ölçüsü 1366'ın 768'dir. Yəni 1366 belə 768 də belə piksel. Rekomendum var. Əgər tam ki böyük ekrandırsa kimdəsə onda böyük seçə bilər və yaxud da balacadırsa balaca seçir. Burada bizdə standart bundan böyük yoxdur ekran. 4K ekran deyil. Ona görə də burada yəni bizdə razmir ən böyük budur. Upravlenir çivet, yəni burada nastroyka var. Rəngi idarə eləmək. Deməli, sep profili seçirik. Patrobnosti bunları elde edemem demeli. Problemi çivittim. Kaliprofka çivittof. Buna da elde edemirik biz. Sopus bu işi parametre. Gelen videolarımızın her anısındaysa bu hakta biz danışacağız. Bu su grafik adaptörü. Dapanetin izmirine razmi tekstil Türkiye elementi. Əlavə, yəni dəyişiklik eləmək, zəqlovuq, aknolar nətər olsun və s. İndi isə biz hələlik ekran razmirini dəyişməyi öyrəndik. Ekran haqqında optional strokaya baxdıq. Gələn videolara gedirək hələlik.